Salam dostlar, sizinlə mən Müzəffər İsmayılov. Deməli, bu günləri mövzumuz nədir, nə barəsində danışacağıq? Bir çox dostlarım mənə, tanışlarımın mənə müraciəti olur ki, bəs xaricdən mal almaq güvənlidirmi və hansı yollarla, hardan alsaq daha ucuz başa gələr? Deməli, bunun bir neçə variantı var, hansı ki, hamımızın kütləvi olaraq tanıdığımız alış-veriş saytları var, AliExpress, eBay, Amazon və s. və Azərbaycandakı qiymətlərlə müqayisə etsək, həddən artıq qiymət fərqinin çox olduğunu düşünürük və hər bir kəs, heç kim təbii ki, artıq əlavə pul ödəmək istəmir. Buna görə də ən asan yolu xaricdən gətirmək qalır. Bəs xaricdən gətirməyin hansı yolları var, hansı saytlarla, hansı saytlar vasitəsilə gətirsək daha xeyirli olar, daha çox xeyir qalar bizə, daha ucuz başa gələr. Bu barədə danışmaq istəyirəm və ən çox verilən suallardan bir dənəsi odur ki, eBay-dan məhsul almaq güvənlidirmi? Çünki AliExpress və yaxud da digər saytlara baxanda eBay-da qiymət fərqi həddən artıq ucuzdur. Bunun əsas səbəblərindən birisi odur ki, eBay-da yalnız yeni məhsullar yox, ikinci əl məhsullar da olur. Hansı ki, satıcı onu sizin kimi bir fərd girir, yerləşdirir ki, mən bu məhsulu satıram, bəs almaq istəyənlər qiyməti budur və yaxud da auksion vasitəsilə satır. Məsələn, 1 dollardan, 2 dollardan, 20-100 dollardan satış qiymətini başlayır və artan qiymətlərlə auksion vasitəsilə satır. Bəs burada əsas məsələlərdən birisi, yəni eBay-də yalnız yeni məhsullar yox, həmsini işlənmiş yeni kimi və yaxud da hər hansı bir problemi olan məhsullar da var. Buna görə də digər saytlardan əsas fərqlər bundan ibarətdir ki, eBay-də birinci yox, ikinci əldə məhsulları ala bilərsiniz. Elə məhsullar var ki, məsələn, cəm bir dəfə işlənilib və satıcı tərəfindən satışa qoyulubdur. Və güvənilirmi? Çoxlarının düşündüyü məsələ budur ki, bəs eBay-dan məhsul almaq güvənilirmi? Məsələn, alaram, başqa məhsul göndərərlər və yaxud da orada hər hansı bir problem çıxar. İlk öncə eBay-dan alış-veriş etmək istəyənlərə ən azından ingilis dilindən bir az da olsa anlayış olmalıdır. Olmasa belə Google Translate vasitəsilə girib orada yazılanları, yəni oxumalıdır. Belə ki, məhsul haqqında olan bölümdə məhsulun hər hansı bir problemi varmı və yaxud da hansı problemləri var, bu barədə ətraflı yazılır. eBay-dan məhsul almaq, məsləhət görürsünüzmü, məhsul almaq olarmı, sualına cavabım hədir. eBay-dan ürəyi açıq, yəni belə rahat şəkildə, sadəcə olaraq dediyim kimi, biraz ingilis dili anlayışınız olsun ki, ən azından orada yazılanları başa düşəsiniz, orada yazılanlar barəsində məlumatınız olsun ki, sizə nə deyir, yəni o açıqlama qismini oxuyun. Bir də ki, fikir verməli olduğumuz ikinci bir məsələ nədir? Satıcının reytingi, satıcının satış reytingi var. Çünki satıcılar var ki, artıq 50, 60, 70, 1000, 2000 məhsul satıb və onun orada reytingi var. Müəyyən reytingi var, hansı ki, orada eBay onu göstərir, satıcının reytingi deyə ulduzlarla və satıcının təbii ki, nə qədər güvənilir satıcı olsa, onun reytingi o qədər çox olacaq, buna da fikir verməyin, unutmayın. İlk öncə siz nə isə bir məhsul almaq üçün eBay-dan birinci qeydiyyatdan keçməlisiniz. İkinci mərhələdə çoxun məhsulların baxırsınız, məsələn, qiyməti həddən artıq aşağıdır. Yəni, Azərbaycanla və yaxud da digər saytla müqayisədə qiymət fərqi həddən artıq çoxdur. Amması nədir? Azərbaycana göndərmə yoxdur. Bu kimi hallarda nə etmək lazımdır? Bu kimi hallarda Azərbaycana xaricdən, Amerikadan və yaxud da Türkiyədən, indi siz məhsulu eBay-dan aldığınıza görə Amerikadan söhbət gedir. Gətirmə şirkətləri var, adlarını seçmirəm reklam olmasın deyə. Bu gətirmə şirkətləri vasitəsilə siz məhsulu Azərbaycana gətirə bilərsiniz. Bu necə olur? Qeydiyyatdan keçdiniz, eBay-da öz məlumatlarınızı yazdınız, Gmail və s. Və ilk öncə bu gətirmə şirkətlərinin saytında qeydiyyatdan keçirsiniz. Bu gətirmə şirkətləri Azərbaycana göndərmə, xaricdən gətirmə şirkətlər var məhsulları. Sizə ünvan verilir, Amerika bazılarının ünvanlarını və orada eBay-dan qeydiyyatdan keçərkən Azərbaycan yox, Amerika yazırsınız ünvana və həmin gətirmə şirkətinin ünvanını, zip kodunu, sonra telefon əlaqə nömrəsini, bütün məlumatları o şirkətin yazırsınız. eBay sizi artıq Azərbaycanda qeydiyyat yox, Amerika kimi görür və sizin məhsulunuzu həmin gətirmə şirkətinə gətirir.
təhvil verir. Yəni ucuz almaq istəyirsiniz və Azərbaycan göndərmək yoxdur, çarəsi budur. Həmin şirkətə təhvil verir, həmin şirkət sizə bildiyim qədər ilə bir həftə ərzində artıq Azərbaycana gətirib çatdırır. Bir həftədən sonra gedib məhsulunuzu həmin şirkətin bazasından götürə bilərsiniz. Bu ikinci məsələdir, hansı ki xaricdə ucuzdur, Azərbaycana göndərmək yoxdur. Bunun çarəsi nədir? Bunun çarəsi xaricdən başqa şirkət vasitəsilə Azərbaycana gətirmək və həmin şirkətin bazasından gedib götürməkdir və çəkiyə görə ödəniş edəcəksiniz. Bu mərhələ ilə sizin sifariş verdiyiniz məhsul cəmi 14 gün ərzində Azərbaycana gəlib çatır. Yəni, çoxu Amerika şirkətləri orada məhsulu satan satıcı nə qədər vaxtda sizin bazaya çatacağını göstərir. O 10 gün, 5 gün, 3 gün, 4 gün və yaxud da orada tarixi konkret dekabrın, məsələn, dekabrın 25-inə kimi, 26-ına kimi məhsul artıq sizin bazanızda olacaq göstərir, yəni sizin ünvanınızda olacaq göstərir və bundan bir həftə ərzində maksimum Azərbaycana gəlib çatdırılır. Bu ikinci mərhələ idi, hansı ki Azərbaycana satışı yoxdur bu məhsulun, necə ala bilərim bu sualınızın cavabı xaricdə məhsul gətirən şirkətlərin birisinin bazasını yazmaq və o şirkət vasitəsilə məhsulu Azərbaycana daha ucuz gətirməkdir. Bayaq toxunduğum bir məsələ isə məhsulu geri qaytarma, məhsulda hər hansı bir problem oldusa, konkret olaraq hansı mərhələlərdən keçəcəksiniz, nə edəcəksiniz, bunları bilməlisiniz hər biriniz. Deməli, məhsul gəlib hər hansı bir problem çıxanda 3 gün ərzində satıcı ilə əlaqə saxlayırsınız, satıcı sizə cavab verməsə, maksimum 60 gün ərzində siz pulunuzu geri ala bilərsiniz. Nə mənadır maksimum? Yəni 60 gündən sonra siz pulunuzu geri qaytarmaq üçün almaq üçün müraciət etsəniz, eBay pulunuzu qaytarmayacaq, heç bir garantiyə də vermir. Yəni, məhsul alandan maksimum 60 gün ərzində siz müraciət edə bilərsiniz və Azərbaycana pul köçürmələri xaricdən 3 gün ərzində olur. Məsələn, siz bugün müraciət edəmişsiniz, eBay sizə göndərir ki, bəs pulunuz geri qaytarılır. Kart vasitəsilə olunur və bir şey də vurğulayım ki, eBay artıq yalnız PayPal vasitəsilə İndi xaricdə yaşayırsınızsə, yox, Azərbaycandan söhbət gedir, PayPal vasitəsilə ödənişləri həyata keçirir. PayPal hesabınızdan elə bil ki, eBay pulu çəkir. Müraciət etdiniz, məsələn, eBay göndərdi ki, satıcı ilə əlaqələndirdi sizi, bəs sizin pulunuz artıq geri qaytarılır. 3 gün ərzində pul iş günü, 3 iş günü ərzində sizin balansınızda pul olduğu kimi geri qaytarılır. Yəni, Azərbaycan banklarının tutduğu rüsumdan başqa heç bir kəsir olmur. O rüsumda çox da böyük bir məbləğ deyil, belə deyək, xaricdən dollarla köçürüldüyü üçün 3 manat, 5 manat göndərilən məbləğdən asılı olaraq, yəni 1000 dollardırsa, sizə deyim, 10 manat, 15 manat belə bir rüsum tutur və pulunuz demək olar ki, olduğu kimi geri qaytarılır. Mən artıq dəfələrlə eBay-dan alış-veriş eləmişəm və gəlinən məhsullar sözün əsl mənasında yeni kimidir. İkinci əl məhsul almışam, amma yeni kimidir həqiqətən. İndi sizə nümunələr göstərəcəm. Keçən səfər bir dənə məhsul aldım, üstündə 53 dollarlıq bir məhsulu hədiyə göndərdilər. eBay-dan məhsul almağın həqiqətən yaxşı tərəfləri çoxdur. Sizi maraqlandıran hər hansı bir mövzu varsa, onu Redmi-də qeyd edin. Gələn videolarda hər hansı bir mövzu barəsində danışmadan öncə sırf həmin kommentariyalar nəzərə alınacaq və o barədə növbəti videomu çəkəcəm sizlər üçün yayımı. Uğurlar hər birinizə, gələn videolarımızda görüşənə dək kanala abunə olmağı unutmayın. Təşəkkürlər.